Hörmətli dinləyicilər, əziz qardaşlar, əziz bacılar, əziz analar, mən hər birinizi salamlayıram. İnanın, son saatlarda, son dəqiqələrdə aldırılmış sevinçli xəbərlər hamımızı qələbəyə köhləyib. Artıq dayanmaq yox, ancaq irəli getmək lazımdır. Burada ola bilər ki, müəyyən şəxslər mənim dediklərimdən xoşları gəlməsin və nəsə münasibət bildirsinlər. Amma bir şey aydındır. Artıq torpaqlarımızı azad etməyin və dayanmağın yeri yoxdur. Yəqin ki, Müdafiə Nazirliyinin, eyni zamanda da Ali Baş Komandanın xalqa verdiyi məlumatlar bütün Azərbaycan xalqını sevinç qərq eləyib. Dəyərli soydaşlar, eyni zamanda məni dinləyən çoxsaylı izləyicilərimiz, Qarabağəlləri, veteranlarımız bir-birindən şad xəbərlər gəlməkdədir. Mən güman eləyirəm ki, günün sonuna qədər artıq Müzəffər ordumuz Cəbrayıl və Füzuli şəhərlərinin mərkəzində olacaq. Çünki bunu demək üçün əlimdə kifayət qədər əsaslar var, amma elə şeylər var ki, efir vasitəsilə demək olmur. Ona görə də bütün məlumatları biz Azərbaycan Müdafiə Nazirliyinin, yəni rəsmi dövlət orqanlarının məlumatına əsaslanmalıyıq və deməliyik. Ona görə xahiş edirəm ki, yalancı məlumatlar yayınlar, təhqiqat xarakterli məlumat yayınları, dərhal həmin adamları şikayət edin, eyni zamanda da bloklayın ki, çünki ermənilər bizim sosial şəbəkəni diqqətlə inzilləyirlər və məlumatlar yaymayın. Yəni, Allahın köməkli ilə məlumatlar onsuz da verilir və biz o məlumatları diqqətlə izləməliyik. Məlumunuz olsun ki, indi hücum əməliyyatlarına mane olmaq üçün artıq Avropa dövlətləri, ATƏT, ondan sonra Rusiya addımlar atmaqdadır və deməli, bu hücum əməliyyatlarını əngəlləməyə çalışırlar. Ancaq buna heç vaxt getmək olmaz. Bu bizim günahımız deyil. Bu onların özlərinin günahıdır. Dəfələrlə Azərbaycan xalqı, onun prezidenti, Ali Baş Komandanı dəfələrlə bunlara xəbərdarlıq elədi ki, torpaqlarımızdan çıxın. 27 ildir biz bunlara şans verdik. Bunlar başa düşmədilər. Hər dəfə bizi təxribata çəkdilər. Yenə dözüm göstərdik. Ancaq bu dözümün vaxtı bitib. Bu dözümün vaxtı bitib. Bəsdir. Ona görə də həmin dövlətlərin heç birinin dediyinə qulaq asmaq lazım deyil. Ordumuz irəliləyir. Allahın köməli ilə dediyim kimi, mən buradan azad olunmuş kəndlərimizin hamısını, demək olar ki, orada yaşayanlar, əhalinin hamısını təbrik edirəm. Artıq Cəbrayıl istiqamətində Böyük Mərcanlı, Nüzgar kəndləri və ordumuz sürətlə irəliləyir. Ordu ilə xalq bir olandı. Onun qabağında bizə bu günlərsi yəqin ki, məlumatınız var. Türkiyənin prezidenti Sayın Erdoğan bilavasitə deməli, Azərbaycan xalqı bütün imkanları ilə Azərbaycan xalqının yanında olduğunu istəyir. Mən buradan Azərbaycanda fəaliyyət göstərən bütün siyasi partiyalara, onların liderlərinə üzümü tutub deyirəm. Bugün bütün umu, küsünü, hər şeyi kənara qoymaq lazımdır və Ali Baş Komandanın yanında olmaq lazımdır. Əgər bu dəstəyi və əgər Azərbaycanda kimlərsə bu döyüş əməliyyatlarına mane olmaq üçün müəyyən provokasyon əməlləri əl atarsa, onların hamısının cəzası verilməlidir və müharibə qanunlarına görə ən şiddətlə cəzalanmalıdır. Başqa yolumuz yoxdur. Eyni zamanda, yəqin ki, məni ermənilər də izləyirlər və onlara da üzümü tutub deyirəm. Öz cinayətkar rejiminizin yanında durmayın. Bu ordunun qabağın heç biriniz ala bilməyəcəksiniz. Əli qana bulaşmış o cinayətkar ünsürləri torpaqlarınızdan qovun, Qarabağdan qovun. Qovun geçsin onları. Onlar sizə bəla gətirəcəklər. Və neçə ki, bu 27 ildə gətiriblər. Boş xülyələrlə paşinyanlar, torayanlar sizi aldadır.
Siz artık bu ordunu dəfələrlə biz paylaşmalar elədik. Bu millətin gücünü, istəyini, arzusunu ifadə elədik ki, yetər, biz gələcəyik, o torpaqlar işğalda qala bilməyəcək. Biz o torpaqları azad eləyəcəyik, qanımız bahasına, canımız bahasına, şəhidlərimizin çünki qarşısında borcumuz var. O borcu mütləq biz yerinə yetirməliyik. Bəli, ağırdır. Çünki o ağır döyüş əməliyyatlarının mən də, mənimlə birlikdə Qarabağ qazilərimiz, əlillərimiz hiss eləyiblər. Amma bugün biz yenə də deyirik, 60, 65, 70 dəxli yoxdur. Söz konusu vətəndirsə, yaşımız 18-dir. Bəli, söhbət vətəndən gedirsə, burada yaşımız 18-dir. Ermənilər bu gücü görməliydilər. Dəfələrlə sosial şəbəkələrdə paylaşmalar elədik, ordumuzun gücünü, müvəffəqiyyətini, millətimizin arzusunu, istəyini azad elədik. Bugünü bizi heç kəsə qorxuzmasın, Rusiya ilə qorxuzmasın. Yanımızda böyük Türk dünyası var. Yanımızda Türk Mehmetçiyi var. Yanımızda Pakistan var. Cənubi Azərbaycan Türkləri var. Rusiyanın ərazisində yaşayan 50 milyona yaxın Türk milləti, Türk dilli xalqlar durur. Bəli, əlbəttə ki, şəhidlərimiz olacaq. Torpaq. Bu vətən bizimdir. Ona görə də mən təcili surətdə xahiş eləmək istəyirəm ki, onsu da bəyanatlar veriblər, müxalif partiyalar və bir də onlara çağırış eləyirəm. Əziz qardaşlar, əziz partiya liderləri, mən sizdən xahiş eləyirəm artıq dərəcədə. Bugün bütün gücünüzlə vətən söhbəti gedirsə, burada müxaliflik yoxdur, mən onu gözəl bilirəm. Mən onu gözəl bilirəm ki, söhbət vətəndən gedirsə, bu vətəndə, bu işğala qarşı mübarizədə bir adam da müxalif yoxdur. Böyükdən kiçiyə, hamımız döyüşə hazırıq. Yetər ki, güclü ordumuz var, güclü iqtisadiyyatımız var. Ona görə də bütün varlığımızla, bütün belə deyək də, imkanımızla ordunun yanında olmalıyıq. Bəli, şəhidlərimiz var. Bu şəhidlər biz zaman-zaman vermişik. Nədən ötəri vermişik bu şəhidləri? Torpağımız yaşasın. Sizi inandırıram, bugünlərisi mənim Türkiyədə olan dostlarım və mənimlə daimə əlaqə saxlayırlar. Onlar da hər an döyüşməyə hazır olduqlarını bildirirlər. Şükür Allaha ki, nə qədər ki, Türk milləti var, Türk xalqı var, Türk dövləti var və burada mənim çox hörmətli dostlarım Kazım Elacik izləyir. Ülkücüdür. Mən onu da salamlayıram. Bütün Türk dünyasına, bütün bozqurtlara, bütün ülkücü camiyəyə müraciət edirəm. Qardaşlar, biz sizə arxayınıq. Nə qədər əlimizdə imkan var, bizim arxadır. Bu qələbə bizimdir. Qarabağ ermən köpəklərinə, Rus köpəklərinə məzar inanın məzar olacaq. İnan məzar olacaq. Nə qədər ağırlar başlarında deyil. İndi yenə də deyil dediyim kimi müxtəlif ölkələr yenidən bəyanat verməklə deməli danışıqlar masası artırmaq olur. Bu sizin günahınızdır cənablar. Hörmətli Avropa, Amerika, ATƏT, Rusiya 27 ildir biz bunu sizə deyirdik ki günah bizdən keçdi. Ermənistanı dəvət edin, Qarabağ torpaqlarını azad eləsinlər. İlham İsmail dostumun bir yaxşı sözü var İlham İsmail'in. Deyir ki, ermənilər üçün Qarabağ ərazisizsə, bizim üçün vətəndir. Vətən üçün ölərlər, vətən üçün öldürməyə də hazırıq, ölməyə də hazırıq. Amma ölməkdən söhbət getmir, hamı bir dəfəli yadında saxlasın. Öldürməkdən söhbət gedir. Erməniləri, yəni mən erməni xalqını nəzərdə tutmuram. Bəzən bu ifadəyə görə məni qınayanlar da olacaq. Əli Qanabatlı, hansı erməninin, Azərbaycan xalqının, övladlarının, onun əhalisinin əli qanına batıbsa onların cəzaları veriləcək. Necə ki, bu günlərsi hamısı leş-leşə Cəbrail tərəfdə, Ağdam tərəfdə, Göranboy tərəfdə meyitləri qalıblar. Mən Ali Başkomandana müraciət edirəm. Cənab İlham Əliyev. Yəqin ki, az çox mənim də fəaliyyətimə bələdsiniz. Mən burdan sizi əmin eləyirəm.
65 yaşım var, kifayet kadar beni belə deyək, dəstəkləyən, bundan sonra mənim fikirlərimlə, mənim fikirlərimi bölüşən insanlar var. Şəxsən bizim Cəbrayıl cəmaatının yeganə bir arzusu var. Yeganə bir arzusu var ki, o torpaqlarımızı azad edək. Hər şeyə dözürük. Hər şeyə, bütün məhrumiyyətlərə dözürük, bütün acılara dözürük. Bir dənə nəyin xatirinə? Torpaq xatirinə, Qarabağ xatirinə. Və inandırıram ki, sizi bu məsələdə şəxsən mən və mənim həmkirlərim sizin yanınızdayıq. Yetər ki, döyüş əməliyyatlarını dayandırmayın. Hər ölən şəhidimizin yerinə minlərlə əsgər gələcək. Minlərlə əsgər gələcək. Və mən sizə əmin eləyirəm ki, bu döyüşlər davam edəcəyi təqdirdə bütün xalqımız, bütün millətimiz sizin yanınızdadır. Və heç nədən də çəkinməyin. Yetər ki, torpaqlarımız azad olsun. 27 ildir biz bu ermənilərə Cənab Ali Başkomandan imkan verdik. Hər gün təxribatı attılar, əl attılar, gözlük. Dəfələrlə siz tərəfdən də, xalqımız tərəfindən də xəbərdarlıq olundu bunlara. Amma bu adamlar başa düşmədilər. Mənfur erməni rejimi, cinayətkar erməni rejimi öz xalqını aldatdı və boş yerə xulyalar verdi, onlara vədlər verdilər. Amma onlar başa düşmədilər ki, Azərbaycan xalqı öz torpaqlarını bir nəfərimiz sağ qalsaq da yenə də o torpaqları biz güzəştə getməyəcəyik. Mən orta məktəbdə dərs deyən mənim müəllim həmkarlarıma üzümü tuturam. Çox təəssüf eləyirəm ki, belə bir ağır dönemdə mən xəbərdarlığımı etmişdim. Eyni zamanda burada məni müdafiə edən çoxsaylı Qarabağ qazilərinə, Azərbaycan Milli Məclisinin deputatları Aqil Abbasova, Ceyhun Məmmədova minnətdarlığımı bildirirəm ki, mən düşünürdüm, mən bilirdim ki, hər an müharibə şəraiti var. Mənim yerim bugün 65 yaşında kənarda dayanmaq deyil. Mənim yerim bugün məktəbdə o şagirdlərimin yanında olmalıydı ki, bugün mən onlara vətən, millət, dövlət, Qarabağ sevgisini aşılaya bilim. Bu nadanlar, ən əsas da Bakı Şəhər Təhsil Şöbəsi Rəşad adlı bir cavan uşaq. Bunlar başa düşmədilər ki, millət nədir, dövlət nədir, müəllim nədir, şagird nədir. Bəli, mənim kimlərinin bugün yeri boş demək deyil, mənim kimlərinin yeri auditoriyalardır, siniflərdir. Şagirdlərimizi, gənclərimizin arasında olmaq ki, onları bu vətən uğrunda son və qəti döyüşə səsləyə bilək. Çox təəssüf eləyirəm ki, bugünə qədər nə möhtərəm təhsil naziri Emin Əmrullayev, nə də Bakı Şəhər Təhsil Şöbəsinin müdiri Rəşad Tağıyev çoxsaylı müraciətlərə, Qarabağ veteranlarının səsinə, müxtəlif təşkilatlarının səsinə səs verməyir. Söhbət məndən getmir. Hörmətli tamaşaçılar, bugün orta məktəblərimizə dərs deyən barmaqla sayılacaq qədər Qarabağ veteranı var. Və bunlar bəziləri bizləri də məktəblərdən uzaqlaşdırmaqla bu milləti haraya apardıqlarını bir daha yaxşı düşünsünlər. Bu öz yerində. Gələk son döyüşlərə. Mən yenə deyirəm, əlavə heç bir məlumat verməyəcəm. Nəyə görə verməyəcəm? Çünki kifayət qədər həmi prezidentin cənab Ali Başkomandan, eyni zamanda prezidentin deməli köməkçisi Hikmət Hacıyev, eyni zamanda Müdafiə Nazirliyi mütəmadi olaraq məlumatlar verirlər. Bu məlumatlar kifayətdir. Amma mən yenə də ümid eləyirəm ki, gələn xəbərlər xoş xəbərlərdir. İnşallah bunun davamı da gələcək. Gecə gündüz hər an dua edin. Ordumuz üçün dua edin. Əskərimiz üçün dua edin. Allah böyükdür. Allaha sığınan həmişə qalib gələr. Hücuma gedən əskərlərimiz Allah-u Əkbər deyərək hücum eləyirlər. Allah-u Əkbər deyər müraciət. Bu sözdən də qorxmaq lazım deyil. Heç kəsdən narahat olmasın. Biz bu mübarizəyə qoşulan zaman, yəni
Elimizde heç nə yox idi. Ermənin Rusun qabağına quş tüfəngi ilə, toz bosimlərlə, ov tüfəngləri ilə çıxmışdıq. Bir müddət onları durdura bildik. İndi Allahımıza şükür eləyək ki, ordumuz da var, əskərimiz də var. Onu silah sursatla, ondan sonra deyək ki, hər şeyimiz var. Ona görə də xalqımız, millətimiz narahat olmasın. İnşallah qələbə bizim olacaq. Mən buna bütün varlığımla qədər inanırım. Əgər inanmasaydım, bugün çıxıb sizlərə mən müraciət eləməzdim. Yenə deyirəm, gecə gündüz biz ordumuza dua eləməliyik. Bu vətənə canımız fəda olsun. Nə qədər bizə qarşı haqsızlıq yapılsa da, nə qədər belə deyək də, incidilsək də, söylülsək də, bu vətənimizə halal olsun, millətimizə halal olsun. Bu dövləti, bu bayrağı, bu ordunu biz hansı zülümlərlə yaratmışıq, bir Allah bilir. Amma heç vaxtı etiraz eləməmişik. Bir dənə söz demişik, tək vətən yaşasın. Bu vətənə canımız fəda olsun. Şəhidlik bəzilərimizə qismət olmadı. Şəhidlik bəzilərimizə 1-ci Qarabağ savaşı vaxtı qismət olmadı. İnşallah qismət olar. İnşallah qismət olar. Allah o mərtəbəyə çatmağa hamımıza yardımcı olsun. Qardaşlar, bacılar, hamınızı bağrıma basıram. İnan inandığınıza o xəbərləri eşitdiyi zaman mənim də gözlərim doldu. Bir an özümü əskərlərimizin yanında hiss elədim. Və bugün də Allahın köməyi ilə onların yanındayım. Gecə gündüz dua eləməklə, onlara arxa durmaqla, əlimdən nə gəlirsə, bacarım nə gəlirsə, ona görə də mən sizdən xahiş edirəm. Sosial şəbəkələrdə elə paylaşımlar eləyin ki, bu erməni mənfurları, erməni köpəkləri, rus köpəkləri o görüntülərdən dəhşətə gəlsin. Yuxuları qaçsınlar. Müzəffər Türk ordusunun, Azərbaycanın igid övladlarının rəşadatı haqqında olan paylaşmalar eləyin. Boş-boş məlumatlar yaymayın. Bizi Rusiya ilə qorxulanlara səslənirəm. Yadınızdasa mən bu yaxınlarda bir video müraciət ünvanlamışdım. Yəqin ki, buradan Qubadlı, Zəngilan, Laçın döyüşçüləri xatırlayırlar. Biz Əfqanistanda döyüş yolu keçmiş Rus alayını Qubatlıdan çıxan zaman heç bir itki vermədən təşkilat eləmişik. Yazda salın Nevrozovun müraciətini, onun paylaşımlarını, rəhmətli vəzir haqqında dediklərini. Ay, əziz xalqım, biz əməliyyatları Dağlıq Qarabağda apardıq. Biraz bundan qabaq mən Ali Baş Komandanın müraciətini oxudum ki, bizim heç kəsin torpağında gözümüz yoxdur, eyni zamanda da biz döyüş əməliyyatlarının Ermənistan ərazisində keçirməyəcəyik. Biz döyüş əməliyyatlarının dünyanın da tanıdığı, ermənilərin özlərinin də tanıdığı Dağlıq Qarabağda keçirəcəyik və buna nail olacaq. Rusun nə haqqı var? Hansı əsasla Rus Dağlıq Qarabağdakı antiterror əməliyyatlarına deyək ki, mani olacaqlar? Buna onun haqqı yoxdur. Keçəsən ərazisində aparmırdı müharibə. Bütün dünya Rusiyanı qınayanda dedi ki, öz ərazimdir, öz ərazi bütövlüyünü bərpa eləyirəm, terrorizmə, separatizmə qarşı mübarizə eləyirəm. İndi nə ixtiyar var Putin hökumətinin ki, Azərbaycanın daxili işlərinə qarışsın? Onda Çeçenistan, bugün Başqırdistan, ondan sonra deyək ki, oradakı muxtar vilayətlər qalxanda, Rusiyadan ayrılmaq istəyəndə, onda nə deyəcəklər? Qan içində boğacaq Rusiyalıları. Mən xahiş edirəm, mən dostlarımla, əsas da Rusiyada, eyni zamanda Avropada sığınaca tapışıb mühacirlərimizə müraciət edirəm. Qardaşlar, sizə də qarşı bəyyən haqsızlar olub. Amma bugünlər sizin ixtiyarınız yoxdur ki, Azərbaycan dövləti haqqında yanlış informasiyalar yayasınız. Yerə qoyun bütün söz söhbətləri. Yerə qoyun bütün söz söhbətləri. Üstümüzdə düşmən gəlib və bu düşmən məhv olunmalıdır. Rusun gələcəyi var, dediyim kimi, görəcəyi də var. 5-10 Rus əskəri, lap kömək eləsin, Rus əskəri Qarabağda şəhid olanda hamısı yapışacaqlar Putinin yaxasından. Ki, mənim övladımın Azərbaycan torpağında nə işi var? Bugün yanımıza qüdrətli Türk dövləti dayan. Rusun da gücünü Libiyada, İraqda,
Gördü Rusya. Rusya'daki dostlarımızdan xahiş edirəm, kardeşlerimizden xahiş edirəm. Rus əhalisi arasında təbliğat aparın. Azərbaycan dövlətinin, onun Ali Başkomandanın, Azərbaycan xalqının fikirlərini izah edin. Yeter ki, hər biriniz 10-15 Rusya vətəndaşını başa salsanız ki, bizim məqsədimiz öz ərazi bütövlüyümüzü bərpa eləməkdir. Bugün Rusiyanın iri şəhərlərdə, tutaq ki, Armavirdə, ona Malinki Yerevan deyirlər. Səhər ermənilər də baş qaldırsa ki, orada biz erməni dövləti yaradırıq, onda Rusiya nə deyəcək? Ona görə də Rusiyada yaşayan vətəndaşlarımızdan, mən keçmiş Qarabağ döyüşçülərindən, yaşayan, orada olan Azərbaycanlılardan xahiş edirəm, qardaşlarımızdan xahiş edirəm. Hər biriniz Rusiya vətəndaşları arasında təbliğat aparın, məqsədə məramımızı izah edin. Qoy Rusiyada bilsin ki, biz ədalətli müharibə aparırıq. Bir təcavüzə məruz qalmış bir milləti. 27 ildir biz bu ermənilərə və onların dalında duran Rusiya dövlətinə xəbərdarlıq elədik. Mən Azərbaycanda yaşayan rus dilli əhaliyə müraciət edirəm. Dərəyizimdəki bu uvidi düşdü prəskut və Azərbaycanı. Yavaş o kim prəşu? Россияне, которые живут в Азербайджане, обращайтесь к русскому народу, обращайтесь к господину Путину, чтобы он не вмешался в внутренние дела Азербайджана. Мен Русия vatandaşlarına ona göre müracaat eledim ki, biz zaman zaman Azerbaycan'da minlerle Rus əhalisi yaşayır. Çok təəssüf edirəm ki, bugüne kadar həmin Rus dilli vətəndaşlarımız gözləmə mövqeyini tutublar. Onların bir icması var, Zabelin. Mən bilən Milli Məclisində deputatı. Qaspadin Zabelin. Yığ bu rus dilli əhalini. Səfər edin. Sadə ruslar da götürün Moskvaya. Gedin Kremlin qabağına. Və o Putin'a başa salın ki, bir nəfərimiz qalsa belə, bir nəfərimiz qalsa belə sizlə mübarizə aparacaq. Çeçen müharibəsində bunun əlin, bu gördünüz bu vəziyyəti. Nə xalqımız o xalq deyil, nə millətimiz, nə də dövlətimiz. Əziz xalqım, zaman zaman biz də hakimiyyət dəyişikliyi olanda bir torpaq itirmiş. Mən bunu xatırlatmaqda bir məqsədim var. Bizim bir dövlətimiz var. Minlərlə şəhid qanı bahasına biz dövlət qurmuşuq. Millətlə şəhər qanı bahasına bu bayraq qaldırmışıq. O bayrağı nə yendirməyə, nə də yendirməyə biz kiməsə ixtiyar verməyəcəyik. Biz bugün dövlətin yanındayıq. Və mənim həmfikirlərim. Bu dövlət bizə babalarımızdan yadigardır. Bəli, səhvlər də olub, etiraf eləyirik. Amma zaman o zaman deyil. Son qəti döyüş vaxtıdır. Və burada mənim çox əziz dostum Qarabağ qazisi, hansı ki Qarabağda can qoyub, heç adi veteran vəsiqəsində almayıb. Hörmətli qardaşım oğlu deyirəm mən ona, Kamil izləyir, Kamil əziz balam. İnşallah, nə qədər ki sənin kimi balalarımız var. Nə qədər sənin kimi bu millət şəhid olmağı, ölməyi, öldürməyi bacaran gənclərimiz var, Kamil. Bu millətin məhv eləməyə mümkün olmayacaq. Qardaşlar, təbliğat, əsas təbliğat. Təbliğat, təbliğat, təbliğat. Yenə deyirəm, sosial şəbəkədə xalqımızı, millətimizi döyüşə ruhuna, döyüşü qələbə ilə başa çatdırmalıdır. Hər kəs öz əlindən nə gəlirsə, onu əməl etsin. Düşmən səksəkədədir. Gələn məlumatlar da onu təsdiq edir. Xahiş edirəm, Azərbaycan Müdafiə Nazirliyinin məlumatlarından savayı heç kəs paylaşmayın. Sizə əmin edirəm ki, gələn məlumatlar çox sevindiricidir. İnşallah bu sevinci yaxın günlərdə yaşayır. Yetər ki, biz hücum əməliyyatlarını dayandırmayaq. Yetər ki, artıq
Cəbrail istiqamətində, Ağdam istiqamətində, Görənbay istiqamətində, Ağdərə istiqamətində düşmən bütün cəfə boyu geri çəkilməyə məcburdur. Baxın, diqqətlə baxın, mən həmişə dediyim bir sözü bir də deyirəm. Zəngilandan düz gəldik, getdi Tovuz Qazağa qədər. Hörmətli tamaşaçılar, əziz xalqım, fikirləşin, ermənilərin nə qədər qüvvəsi ola bilər ki, Zəngilanda, Qubadlıda, Cəbrailda, Füzulidə yerləşdirə bilsin. Buna onun heç imkanı da yoxdur, nə də qüvvəsi də yoxdur. Bugün Ermənistan gələn xəbərlər də təsdiq edir ki, ermənilər çək-çəkə içərisindədir. Erməni xalqı özü də bu mənfur, alçaq faşistlərdən qutarmalıdır. Əgər dünya istəyirsə ki, doğrudan da hər şey yaxşı qutarsın, təcili surətdə, onsuz da biz müharibəni davam etdirəcəyik və bu müharibə sona qədər, Xankəndində Azərbaycanın bayrağı dalğalanana qədər davam eləyəcək. Buna hər kəs əmin olsun. Hər kəs əmin olsun. Saxlama mümkün deyil. Bu döyüş əməliyyatı apreldə saxladıq, 2016-cı ildə, 2020-ci ildə mani olduğu saxladıq, amma bu dəqiqə fikir verimiz yoxdur. Bu ermənilərin başı qaçıbıyor, valla mən bilmirəm, bunların içərisində bir ağırlı adam yoxdur ki, a kişi sən əhalinin sayına bax, sən ordunun sayına bax, ordunun silahlanmasına bax, sən Azərbaycanla tən gələ bilərsən, baş-başa gələ bilərsən, mümkün də deyil. Arxansan Rusiya, narahat olma, Rusiya bu müharibədə sənin yanında olmayacaq. Çünki biz sənin ərazən dəfələrlə təxribat apardın, Tovuzda, Qazaqda ki, Rusiyanı yana çəkəcəm, amma onlar da başa düşdürər ki, mümkün deyil. Mümkün deyil. Təhlənmirsən erməni köpəyi və onun arxasında duran Rus köpəkləri. Biz dəfələrlə demişik, bir daha təkrarlayıram, Rusiyadan çəkinəcəyimiz yoxdur. Nə də Rus xalqı ilə işimiz yoxdur. Mən bir daha təkrarlayıram, mən gördüm burada məni Akif Əbilov izləyir. Mənim dostumdur, qardaşımdır, Cəbrailimdir. Akif Qadanalım Rusiyanın əhalisi arasında, illab kafelərdə, restoranlarda, cəmaatın gür yerində məqsəd və məramlarımızı izah edin Rusiya. Sadə Rus vətəndaşları bilsin ki, bizim apardığımız mübarizə haqq işidir. Haqq işidir. Bugün Putin hökuməti öz xalqını, öz doğma övladlarını Libanda, Əfqanistanda, İraqda, Liviyada nə işi var Rusiyanın orada? Bax, bunu cəmaatınıza izah edin. Oradakı sadə Rus vətəndaşlarına izah edin. Hər yerdə izah edin ki, o Azərbaycanın məqsədi nədən ibarətdir? Bizim Rus xalqı ilə işimiz yoxdur. Bizim erməni köpəyinin arxasına duran militarist Rusiyanıdır. Lavrov yenidən meydana çıxıb, yenidən atəşkəs etməyə, nə bilim, danışıqlar yapar. Keçməz Qaspadin Lavrov. Bu sənin günahındır. 14 mayda Azərbaycan xalqı bütün dünya, üzr istəyirəm, 14 iyulda Azərbaycan xalqı bütün dünya mesajın verdi. Dəfələrlə ölkə başçısı Cənab İlham Əliyev dedi ki, erməni əskərinin Qarabağda nə işi var? Nə ölümü var Qarabağda? Rusun nə ölümü var Qarabağda? Cəbrailə hücum eləyəndən 1993-cü 23 avqustunda. Mən o vaxtı Bakıdan bizə 100 nəfərə yaxın polis qüvvəsi köməyə gəlmişdi. Yəqinə gəl, məni dinləyənlər varsa xatırlayırlar. Ağa Mehdi Mehdiyev var idi. Onların komandiri polkovnik, bilmirəm, durursa Allah canını salamat eləsin. Ölübsə Allah rəhmət eləsin. Binoklu verdim ona, Qartal Yüksəlindən. Dedim, bax, üstümüzə gələn kimdir? O tankın üstündəki kimdir? Dedi, ya bir dən polkovnikdir. Dedim, o polkovnikin adı Panteleyevdir. Hadrus Sərəz Zastavasının qələgər rəisi. Ağa Mehdi müəllim, baxın, şəhid ola bilərik. Başımıza hər şey gələ bilər. Amma bilin ki, üstümüzə gələn Rusiyadır. Rusun qüvvələridir. Elə həmin moment rəhmətli bizim deməli, yanı söndürən Əhməd vardı. Onun oğlu vilayət rota komandiri idi. O efirə çıxdı, dedi ki, bizi Ruslar, müasiri alıblar, koridor verirlər, çıxaq. Ağa Mehdi müəllim bunu da işitdi. Hamı bir dəfəli başa düşməlidir. Ay əzizlərim, ay qardaşlarım, sizin başınıza dönün. Erməni o qüvvənin yəsi deyil, erməninin o başı deyil ki, erməni bu qələtləri eləyə bilsin. Erməninin arxasında duran Putin hökumətidir.
Torpağımızı işgalda işgal eleyen de, işgalda saklayan da Rusya'dır. Yine deyirəm, Rus xalqının bura dəxli yoxdur. Çox söz demək olur. Valla inanın, inanın, adam bayaqlar için mənə indi demək olmur da, sevindirici xəbərlər gəlir. Mən onları, hətta evdəkilər demə deyir ki, niyə ağlayırsan? Bu sevinç gözyaşlarıydı. Mən, hamı uşaqlar bilirlər ki, mən dəfələrlə ermənilərin içinə girmişəm, ondan sonra ermənilərlə danışıqlar aparmışam. Müzbə surət, mən buradan bizim alayın döyüşçülərini salamlayıram. Kənan xatırlayır yəqini, Həsən xatırlayır, yəni Vali xatırlayır, yəni. Yəni özləri də görüblər ki, mən ermənilərlə nədir danışıqlar. Onların əksəriyyətini də tanıyıram. Və bir adam da deyə bilməz ki, mənim o vaxt gözlərimdən yaş gəlib. Hətta yadımdadır, bir dəfə son əməliyyatda ağır, çoxlu yaralı gətirmişdik. Bizdə Hüseyin doktor var. Allah canını salamat eləsin. Mənim tutdu yaxamdan dedi ki, sən nə bir insansın, sənin ürəyin daşdır, sənin gözündən yaş çıxmır. Düşmənə qarşı qəzərimiz, nifrətimiz sonsuz. Yetər ki, biz bunlara millətimizi anlada bilək. Yetər ki, bugün ölkənin bütün resursları müharibəyə cəlb olunsun. Mən buradan bir daha bir məsələni də qeyd eləmək istəyirəm. Mən üzümü tuturam Azərbaycan teleməkanına. Azərbaycan televiziya kanallarına üzümü tuturam. Yığışdırın bu mahnılarınızı, ondan sonra bu manısları. Heç olmasa, xalqın döyüş ruhunu, xalqın qələbə əzmini ruhlandıran birlişlər hazırlayın. Çağırın, o qədər Qarabağ haygıran dostlarımız var. Baxın, müəyyən fikir ayrılıqlarımız olsa da, mən elə Cəmal Əhmədovu da salamlayıram buradan. Cəmal, gözün aydın, qərbət də azad olundu. Amma sözümüz sözdür, bayaq da söz verdin ki, qərbətdən öz halal torpağımdan sana 600 torpaq verəcəm. Cəmal, Allah canını salamat eləsin. Elə Cəbrəlin mənim üçün ən əziz şeydir. Gözün aydın, qardaş. Gözün aydın. Bax, çağırın bir axsaqqalları, çağırın Reykərim oğlunu, çağırın Üzeyir Cəfərovu, çağırın Ədalət Verdiyevi, bu millətin yolunda can qoyan yiğidlərimizi çağırın. Aslana döndərsinlər bu milləti. Başşəhər İcra Hakimiyyətinin rəhbəri, Batısı Eldar Əzizov özümü tuturam. Eldar Əzizov, Bakını çevirmək lazımdır 20% müharibə aparan dövlətin paytaxtına. O reklam şitlərinin yerinə, qardaş, sana qurban, o reklam şitlərinin yerinə erməni vəkilliklərini əsir etdirən 10-15 saniyəlik reklam yerləşdi ora. Bir dənə Bakının gəzək, Bakının Azərbaycan istənilən bölgəsini gəzək ki, Qarabağ məsələsini xalqımıza hər an anlatdıran reklam şitlərimiz yoxdur. Niyə millət Allah verdiyini Bağrovu tanımasın, Fred Asifi tanımasın, Əliyarı tanımasın, Ramiz Qəmbərovu tanımasın, Mübariz İbrahimovun maşının arxasına şoförlər, sürücülərimiz şəkillərini yapışdırırlar. Qay gəlir onu söktürür. Ha, kişi sənin milli qeyrətin yoxdur. Polat Həşimovun şəkillərini yapışdırırlar mağazanın yanına, ondan sonra küçələrdə, yanında da Türkiyənin, Azərbaycanın bayraqlarını qaldırırlar. Gəlirlər, deyirlər ki, yox, olmaz. Hə, qardaş, niyə olmaz? Niyə? Bəs o, əlindən bazı uşaq gedir, görəndə ki, o erməni vəşiklərini əks elətdirən o reklamları görəndə, heç olmasa yanında ki, atası, anası, babası deyəcək ki, oğlum, bax, bu ermənilər bu millətin başına nə oyun açıblar? Allah verdi Bağrovun şəklini söylüyor. Bu kimdir baba? Deyəcək ki, bu Xocalıdan minlərlə əsri girovu azad eləyən bir oğuldur. Deyəcək, kimdir bu Əliyar Əliyev? Bunu deyəcək. Sən götürmüsən, üzr istəyirəm tamaşaçılardan. Nə bilim, hər yerin açıqda qoyan artistləri, nə bilim, nələrim götürmüsən orada reklam şiddinə yerləşsin. Ayıb olsun sizə. Aksizdən vaxt ailəsiniz. Bu ölkə başçısının dediyi sözlərə nə vaxt reaksiya verəcəksiniz? Nə qədər sizə demək olar? Qanın içəsiniz bu millətin. Rüşvət alırsınız, o cür villaları, nə bilim, görsün cəmat sizə deyir ki, bugün plankəsin oğlu getsin, mən də gedim. Qardaşlar, bu ifadələri mən düzgün saymıram.
Onların getməyi heç bizə də lazım deyil. Canları çıxsın, indi qazandıqları pulla boğdu, əskərlərimiz yaraldı. Şükür Allah, dövlətin hər şeyi var. Malın pulunu aparsın, töksün o şəhid olan, ondan sonra yaralanan əskərin ailəsinə qulluq eləsin. Bəs senin. Prezident bu tərəfdən deyir, prezident deyir ki, bütün Ağdamda çıxışında deyir ki, Qarabağ bütün özəl qurumlara, dövlət qurumlara tapşırıram ki, Qarabağ əlillərinə, veteranlarına heç kəs incitməsin, onların xətrinə dəyməsin. Bu dövlət siyasətidir. Mən bunu tapşırıq verirəm. Ha qardaş, burdan nə təhsil naziri, Bakı şəhərinin dünən o börəkdən çıxmış, dəyəkdir, nədir, müdürü Rəşad Tağıyev prezidenti deməyinə əhəmiyyət verir. Cənab prezident, bunlarla da qutarmaq lazımdır. İnanın ki, addım atın, millətə qarşı addım atın, millət sizin yanınızdadır. Allah'a şükür, bugün də müraciətinizi dinlədim. Allah can sağlığı versin. Yəni, millətimizin, dövlətimizin yanındayıq. Mənim sözüm bu qədər. Ola bilsin ki, biraz həyəcanlı vəziyyətdə danışdım. Bir daha şəhid olan əskərlərimizə Allahdan rəhmət diliyorum. Ruhu şad olsun, məkanları cənnət olsun. Yaralarımıza Allah şəfa versin. Əgər qan lazımsa, yenə deyirəm, mənim bu canım da, ondan sonra ürəyim də onlara qurbandır. Hamıza uğurlar arzulayıram. İnşallah Allahın köməkli ilə qələbə bizimdir. Nə qədər ki, dövlətimiz, millətimiz əskər. Gecə gündüz xahiş edirəm, bu dua eləyin. Dualarınızı əsirgəməyin. Əskərimizdən, zabitimizdən, əskərimizdən əşi eləməyin. Bu millət qələbəyə layiqdir. İnşallah günün sonuna qədər daha gözəl xəbərlər eşitmək arzusu ilə sizdən ayrılıram. Allah bu millətə kömək olsun. Allah ordumuza kömək olsun. Dövlətimizə kömək olsun. Bu dövlətə, bu millətə canım fəda eləməyən, bu dövlət millət yolunda ölməyə, öldürməyə hazır olmayan namərddir. Təşəkkür edirəm hamıza.